Glamour Films təqdimidir. Tanrı şahiddir. Operator Rao. Ssenari müəllifi Santosh Saroj. Bəstəkarlar Laksmi Kant, Pierre Lal. Prodüserlər Manoj Desai, Nazir Əhməd. Rejissor Mukul S. Anand. Daş Kurgan. Bura Əfqanistanın, Kabilin, bugün sakinləri bir-birinə qəddar düşmən kəsilən, iki böyük qəbiləsinə məxsus olan bir ərazisidir. Bugün də hər il olduğu kimi, iki düşmən qəbilə Buzqaşı meydanında görüşür. Buzqaşı əslində bir oyundur, amma o heç də əsl müharibədən geri qalmır. Buz keçi deməkdir. Keçini birinci ələ keçirib müəyyən olunmuş məbədə qədər aparan qəbilə qalib sayılır. Hər bir süvari keçini düşmənin əlindən almaq üçün istənilən əyri və ya düz yolla rəqibinə hücum edir. Çünki bu, adəcə oyun deyil. Əsil ölüm-qalım məsələsidir. Yaşa Batşah Xan! Gələbə bizim olacaq! Gələbə bizim olacaq! Gələbə bizim olacaq! Gələbə bizim olacaq! Düşmənlərdən özünü qoru, Batşah xan! Thank you.
Aferin Batşahan. Batşahan, sen neyin edin? Qələbəni məğlubiyyətə döndərdin. Şimşək məni düz qəlbimdən vurdu. Batşah nəinki oyunu, həm də öz həyatını uduzdu. Xuda baxşı, ax sən həmişə mənə kömək eləmsin. İndi də kömək elə. Onun ürəyini fəth eləmək üçün bir yol tap. Bənaziri yalnız bir yolla fəth eləmək olar. Hansı? Batşahan, sənin hərəkətlərin məni özümdən çıxardır. Həm də çox təəccübləndirir. Bu çılğınlıq qəbilələrimiz arasında müharibəyə gətirib çıxarda bilər. Mən gözəlliyə müharibə elan eləmişəm. Qəbiləyə yox, Bənazir. Onun dili həddən artıq uzanıb. Qısaltmaq lazım gələcək. Bizim başçımızın dilini kəsməzdən əvvəl sənin qılıncını elə tikə-tikə eləyəcəyim ki, onu yığıb toplamağa ömrün çatmayacaq. Xuda baxşı, bu cahilə veriləcək ən yaxşı cavab susmaqdır. Sən mənə cahil dedin? Bənazir, mən səndən evlənəcəm. Bu mümkün deyil, Batşah xan. Batşah mümkünsüzü mümkün eləyəcək. Bunun üçün Hindistanda dağları yerindən oynatmalı olacaqsan. Oynadaram. Bu nə ağılsızlıqdır, Batşah? Atamın qatili Həbibullanın başını mənə gətirməli olacaqsan. Gətirərəm. Özünə gəl, Batşah xan, özünə gəl. Sən bu sınaqda hətta canından da ola bilərsən. Mən artıq onu sənin yolunda qurban vermişəm, Bənazir. Batşah xan, əgər bunu eləsən, onda Bənazir də sənin olacaq. Bənazir, sən artıq mənimsən. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Amin. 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 Xuda baxşı oğlum, dostun uzaq illərə çıxıb gedir. Özündə dayanıb baxırsan, get dayandır onu. Yoxsa Hindistanın dağlarını yerindən oynadanda öz canından da olacaq. Burada təzə heç nə yoxdur, ana. Əgər gözəllik yolunda qurban verilmirsə, o daha nə məhəbbət oldu? O necə pərvanədir ki, şamın alovunda yanmır. Nə fikirləşirsən, xuda baxşı, mən düz deyirəm ya yox? Mənim əziz, mənim ən yaxşı dostum, Batşahın çox uzaqlara gedir. Sənsə onun əlindən acıqlısan? Məni nə hesab edirsən, Batşah? Daş heykəl, özün ölümün cənginə yollanırsan, hələ dostunu da sevinməyini gözləyirsən? Xuda baxşı, yaşamağa da, ölümə də göydə qərar verilir. Sən qanını qaraltma. Əgər qəm kədərin çox olsa, qərarın zəifləyə bilər. Axı Hindistan çox böyük ölkədir, Batşah xan. Sənin məqsədin çox uzaqdır. Buna mənim gözlərimlə bax. Mənim məqsədim Bənazirin ayaqlarının altındadır. Ey Batşah xan, əvvəlcə diqqətlə Həbibullanın şəklinə bax. Bənaziri almağa tələsib, birdən bilmədən hansısa uzun qulağın başını qopardar. Sən axmaqsan. Baxşı, Umayı, əgər hansısa bir uzun qulağın başını üzməklə Bənaziri aparmaq mümkün olsaydı, onda sənin başını
İndiyə kimi çoxdan qoparmışdım. Mənə elə gəlir ki, Batşah xan, sən geri qayda bilməyəcəksən. Əgər Tanrıya işıq lazımdırsa, onda tufanda da şam alovlanar. İcazənizlə, mənim məhbubum. Xudafiz, Batşah xan. Xudafiz. Mənə təbəssümünü bəxş elə. Bu çətin işdir, Batşah xan. Çətini asan eləmək sənin ixtiyarındadır. Mən bunsuz getməyəcəm. Yalnız bircə təbəssüm. Biraz da. Biraz da. Biraz da. Aferin, aferin benim azizim. Güzeldi, güzeldi, güzeldi. Məhəbbət nişanəsi. Gözəllik naminə. Bənazir, sənin nəzərin bu bayrağa sataşanda bil ki, o sanki Batşah xanın ürəyinə toxunacaq. Bu bayrağı külək yellədən də öz ürəyinin döyüntüsündə sanki Batşah xanın ürəyinin çırpıntısını eşidəcəksən. Sənin zərif əllərin bu bayrağa toxunanda əllərinin və ruhunun ətri Batşah xana qədər gedib çatacaq. Salamat qal, bənazir. Yaxşı yol. Salamat qal, Xudabaxşı. Yaxşı yol. Salamat qal, Kabil. Yaxşı yol. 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 Ana Hindistan torpağı. Əs-salamu aleyküm. Mənim adım Batşah xandır. Məhəbbət mənim məzhəbimdir. Məhəbbət mənim imanımdır. Məhəbbət. Bir vaxtlar Fərhad onun yolunda dağları, qayaları dəlib dustaq olmur çayı azad eləmişdi. Məhəbbət. Bir vaxtlar Məcnun onun yolunda dəli divanə kimi çölü, biyabanı dolaşırdı. Məhz həmin məhəbbətin yolunda Kabilli bu patağan da ana Hindistanla öz sevgisi üçün xeyir dua istəməyə gəlib. İstəməyə gəlib. Xeyir dua ver. İmtihan çətindir. Amma mənim cəsarətimə söz ola bilməz. Qələbə həmişə məhəbbətin olub. Əsrlərlə belə olub, indi də belə olacaq. Buna Allah şahiddir. Düz bir il Həbibullanı sıraqlaya sıraqlaya Batşah xan bütün Hindistanı gəzib dolaşdı. Amma istəyinə nail ola bilmədi.
Padşahxanı unut, Bənazir. Hələ heç kim ölüm quyusundan qayıda bilməyib. Əvvəla o Həbibullanı tapa bilməz. Həm də onu tapsa belə, Həbibin qardaşı Paşa sənin o Padşahxanını tikə-tikə doğrayar. Unut onu. O səni aldadıb getdi. Sən neynədin, Bənazir? Mən səni özüm üçün istəməyə gəlmişdim. İndi isə yalnız ərli olduğunu göstərən möhürü alnına vurduqdan sonra gedəcəm. Şərəfsizi göndərdim cəhənnəmə. Artıq bir il keçdi. Amma Padşahxandan xəbər-ətər yoxdur. O geri qayıdacaq. O tufan kimi getdi, qasırğa kimi geri qayıdacaq. Onun qayıtdığı gün mən sənə Bənazir yox, əziz gəlinim deyəcəm. Bildin? Əziz gəlinim. Əssəlamu aleyküm, Batşa. Aleyküm əssəlam, mənim əzizim. Sən mənim adımı hardan bilirsən, hə? Anam həmişə deyir ki, alıcı qonaqdır. Qonağasa, Batşaha layiq qulluq eləmək lazımdır. Oh, oğlum, çox yaxşı fikirdir. Anan sənə çox yaxşı tərbiyə verib. Əssəlamu aleyküm, xan qardaş. Aleyküm əssəlam, aleyküm. Batşa, bu mənim anamdır. Salam. Sən mənə qardaş dedin, bu da mənim çox xoşuma gəldi. Allah hamd olsun ki, çox xoş oldu. Mənim bacım yoxdur, buna görə. Ha. Mənim də qardaşım yoxdur, xan qardaş. Qoy Allah Taala bu günü uğurlu eləsin. Gedək, gedək qonağımız olun. Əssəlamu aleyküm, Həbibullah qardaş. Həbibullah! Bağışla. Bağışla mən, qardaş. Səhv salmışam. Bağışla, xahiş edirəm. Bağışla məni. Sənə başqasını oxşatmışam. Niyə gəlmisən? Oğlumu görmək istəyirəm. Bu vəziyyətdə onu görməyinə icazə vermərəm. Mənim oğlum indi yatıb, yuxusunda səni təmiz, şərəfli adam kimi görür. Onun yuxusunu pozmağına heç vaxt imkan vermərəm. Heç vaxt. Çəkil, qadın! Canımdan keçərəm. Amma sənin kölgənin də oğluma toxunmağına imkan vermərəm. O sənin kimi vəhşi həyatı yaşamayacaq. O insan kimi yaşayacaq. Mənə vəhşi deyirsən? Mənə vəhşi deyirsən? Heç utanmırsan, şeytan balası. Qadını ayaq qaldırırsan. O kimdir? Sənin dostundur? Ay səni. Alçaq. Qardaşa bacının dostu deyirsən? Hə? Dostu deyirsən? Dostu deyirsən? Sən mənə əl qaldırdın, zabitə? Sən həbsxanaya saldıraram. Sən uzun qulaqsan. Şeytan törəməsi Allah qulunu necə həbsxanaya saldıra bilər? Get, get, get. Get, yoxsa sənin bütün sümüklərini sındıraram. Bunu hələ görərik. Nə görəcəksən? Hə?
Get bacı, get. O indi uzun müddət bura gəlməyəcək. Allaha dua elə, uzan yat. Həbibullah. Mərkəzə psixanalist. Nə qədər ki qardaşı paşa var bu dünyada, Həbibullanın boğazına salına biləcək bir ilgək hələ düzəldilməyib. O məni bu qəfəslə birlikdə aparacaq. Aparacaq məni. Onun adı paşadır. Paşadır. Hə? Paşa! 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 Ay paşa! Ay paşa! Ay paşa! Gərfən, yaramaz. Sahibi necə qorxunç heybətlidirsə, yeri yurdu deylədi. Adını deylə qoyub, qəbristan. Ay paşa! Paşa! Ay paşa! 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 Ay paşa! Paşa! Ay paşa! Bunlar mənə meydan oxuyan həmin axmaqlardır. Onlar mənim qarşımda başlarını qaldırıblar. Onlar mənim qarşımda başlarını qaldırıblar. Mənə satıblar, satıblar, mənə satıblar. Amma mən sizi satmamışam axı, paşa qardaş. Mənim qardaşım Həbibullah sənin həbsxanandadır. Sən heç onun qaçmağına imkan vermirsən? Verməmsən, düzdür? Elə bu da satqınlıqdır. Qalanı isə, qalan işlər qaydasındadır. Axı, necə qaydasındadır, paşa qardaş? Sizin adamlarınız üstümə qum tökürlər. Mən bəlkə də 100 dəfə ona qaçmaq üçün imkan vermişəm. Amma rəis Ranvirsinq mühafizəni gücləndirib. Qardaşım, mənə diri lazımdır. Paşa qardaş, adamlarınızı keşikçilərin içinə qarışdıraram. Yaxşı? Hə? Formalarını gətirərəm. Hə, hə. Amma siz də uzaqdan rəisi gülləliyərsiniz. Gülləliyərəm, gülləliyərəm alçağı. Ondan sonra qardaşınız azad olacaq. Çıxardın, çıxardın onu, çıxardın onu. Qardaşım azadlığa çıxacaq, azadlığa. Qardaşım azadlığa çıxacaq, qardaşım azad olacaq. Azad, azad, qardaşım azad olacaq, azad. Yaşa, yaşa, mən həmişə sənə borclu olacam. Yaşa, gəl öpüm səni, gəl bura. Sabah qatil və qaçaq malçı Həbibullah cəmaatın gözü qarşısında edam olunacaq. Həbibullah! Taleyin əksinə getmək olmaz, xan qardaş. Həbibullanı unudun. Öz vətəninizə qayıdın. Səlma bacı. Yayından buraxılmış ox, asimandan düşmüş ulduz, bir də əsl kişinin verdiyi söz heç vaxt geriyə qayıtmır. Qaça, Həbibullah tapılıb. Budur, bax, o buradadır, həbsxanada. Oğlum, sən mənim üçün Həbibullahını tapdın. Mənə çox böyük yaxşılıq elədin. Patan sənin yaxşılığını heç vaxt unutmayacaq. Heç vaxt unutmayacaq. Həbibullah! Həbibullah! Dayan!
kimsən? Mən Batşah xanam. Kabil'dən gəlmişəm. Sənə nə lazımdır? Həbibullanın başı. Bura Ranvir Sekrinin həbsxanasıdır. Buradan hansısa kəkliyi uçurtmağına imkan verbərəm. Başa düşdün? Sən səfi adamsan. Nə axmaq-axmaq danışırsan. Mən patanam, patan. Belə axmaq sözlər eşitməyə adət eləməmişəm. Mən də Rasput xanam. Mən də buna adət eləməmişəm. Yaxşı. Rasputlar əsl kişidirlər. Gəl, əsl kişi kimi danışaq. O qorxağı bura gətir, mənə onun başı lazımdır. Həbibullah sənin üçün buzqaşı meydandakı keçi deyil ki, onu öz qılıncına keçirdib yerdən götürə biləsən. Buradakı hər bir dustaq mənim məsuliyyətimdədir. Onlar buradan həbs müddətləri bitdikdən sonra, ya da öldükdən sonra çıxırlar. Həbibullah əvvəlcə bizim cəmaatın qarşısında günahkardır. Yalnız ondan sonra sizin qanununu cəzalandıra bilər. Onu bizim ölkənin qanunları cəzalandıracaq. Mənim qılıncım cəzalandıracaq. Batşah xan, Həbibullah artıq öz cəzasını alıb. Sabah gün çıxana qədər o asılmış olacaq. Hamının gözü qabağında, bazar meydanında. Onda Allaha and içirəm, Rasput xan. Ya Patan onu özü ilə aparacaq, ya da sabah gün çıxmayacaq. Bax, buna deyərəm, xan, bu başqa məsələ. Sən ölümü aldatdın, məni xilas elədin. Qardaşım Paşa təbii ki, səni mükafatlandıracaq. Amma mən də sənin borcundan çıxacam, əlini ver. Sən uzun qulaqsan. Deyəsən, ölüm həyatın əlini sıxmaq istəyir. Ölüm? Axı, ölüm uzaqda, arxada qaldı. O sənin qarşındadır, əclav. Sən nə danışırsan? Ədalət. Nə ədalət? Sən bənazinin atasının kürəyinə xəncəli sancmaqla... İndiyə kimi iki qəbiləni bir-birinə düşmən eləmsən. Mən də sənin başını üzməklə onları barışdırmaq istəyirəm. Qardaş! Narahat olma, Həbib! Narahat olma! Ey Patan! Onu niyə öldürmək istəyirsən, hə? Qardaş, deyəsən o da Bənazirə aşiqdir. Məni öldürməklə onu almaq istəyir. Güllələ onu! Güllələ! Kəs səsini! Güllələ onu, güllələ! Ey, silahları aşağı salın! Aha! Bu Patan bizim dostumuzdur! Həm yerlimizdir! Ey Patan! Sən kimsən, qardaş? Bəs sən kimsən? Mən sizin qulunuzam, xan! Qulunuzam! Adımsa çox qısadır, adım çox qısadır! Paşa! Paşa! Amma mən çox qorxulu işlə məşğulam! Qalan işlərsə qaydasındadır, qardaş! Əclav!
Bu mənim qənimətimdir. Onu unut, yoxsa... Yoxsa nə? Yoxsa mən bir yox, iki baş kəsməli olacağım. Ey, Pathan! Yaxşı olar, öz başının hayını qalasan. Üzünü oyana döndər, çıx get buradan. Yoxsa sənin başını çıb Kabilə gedər. Sən nə alçaqsan? Həbibullah! Mənim başım yox, onun başı. Sən yaman çox çərənlədin. İndi danış görüm, danış. Rajputan. Tanış. Hər şey qaydasındadır, qardaş. Sağ ol, Rasputan. Vaxtında gəldin, məni xilas elədin. Bu yaxşılığına görə sənə borcluyam. Yaxşı, xudafiz. Bu nədir? Qandal, sənin qollarını bağlamaq üçün. Bu necə olur axı, dostum? Canımı qurtarırsan, sonra qoluma qandal taxmaq istəyirsən? Həyat qurtarmaq insanın borcudur, Batşaxan. Qandal taxmaq isə xidmət borcu. Nə borc?
Sen ülkemizin kanunları karşısında cinayet eləmsən. Bu necə kanundu? Senin kanunun onsuz da onu edam eləyəcəkdi. Onsuz da ölməliydi. Sen öldürmedin, ben öldürdüm. Ne fərqi var? Bu da senin cinayetindi. Rasputan. Onsuz da onun meydini Kabil'e aparacağım. Yolumu hiç kim kese bilmeyecek. Hiç kim. Katan, senin karşında dayanan Rasputan'dı. Canlı tehlikeye atmağı da yaxşı bilir. Təəssüf ki, senin getməyinə icazə verə bilmərəm. Getmək üçün səndən icazə istəmədim. Sadəcə qərarımı sənə bildirdim. Mən də vəzifəmin verdiyi qərarı sənə bildirirəm. Yaxşı olar ki, bizim vəzifələrimiz bir-biriyle toqquşmasın. Qulaq as, Rasputan. Bu satqının ucbatından bizim qəbilələrimiz düşmən olublar. O qatildir. O Bənazirin atasını öldürüb. Qəbilələrimiz arasında düşmənçilik toxumu səpib. Bənazirin? Hansı Bənazirin? O. Batşahın ürəyinin bir parçası olan qızdır. Mən Həbibullanın meydini Bənazirin ayaqları altına atacağım. O da Batşah hərə gəlməyə razı olacaq. Bu onun qoyduğu şərtdir. Yox, Batşah. Yox. Mənim vəzifəm bunu eləməyinə icazə verməyəcək. Qulaq as, Rasputan. Məni başa düşməyə çalış. Mən geri qayıdacağım. Hər iki qəbilə barışacaq. Əminamanlıq olacaq. Düşmənçilik dostluğa çevriləcək. Mən də Bənazirlə evlənə biləcəm. Qulaq as, Rasputan. Mən sənə söz verirəm. İndi getməyimə icazə ver. 30 gün ərzində özüm sənin yanına gələcəm. O vaxt borcunu yerinə yetirərsən. Bunu sənə Patan deyir. Patan söz verir. Yaxşı, get Batşah. Çıx get. Amma yadında saxla. Rasput Patxanın sözünə güvəndi. Düz 30 gündən sonra yenə görüşəcəyik. Yaşasın Batşahxan! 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 Gəlin! Allahım! Sən mənə gəlin dedin, Xudabaxşı. Hə, o qayıtdı, əziz gəlinim. Batşahxan qayıtdı. Yaşasın Batşahxan! Yaşasın Batşahxan! Məhz bu yerdə, məhz bu torpağı Batşah xan qardaşımın qanı ilə qarışdırdı. Bu yeri yadında saxla. Bu yeri yadında saxla, əziz Mirzə. Mən bu torpağı o əclafın qanı ilə suvaracağım. Bu xət Batşahın həyatının sərhəddidir. O, Həbibin canının əvəzini öz canı ilə verəcək. Qalan məsələlərsə qaydasında olacaq.
Padişah, eğer ömründə bir dəfə sözünün üstündə durmasan, güya dünya dağılacaq. Ben Aziz, sen ne danışırsan Azizim? Sen dişi aslansın ama korkak kimi danışırsan. Ha? Özün bilirsen ki ben korkak değilim. Ama ne inemey olar? Ben çok korkuram. De görüm senden ayrıldığıma göre nece deli olmayayım. Hiç ne anlamayan üreğime bunu nece başa salım? Möhkem dur. Onu başa sal. Sərhədin o tayında ürəyim sənin üçün daha çox darıxacaq. Sözünün üstündə durmayanlar, hər kimi desəm aldata bilərlər. Xudavənd aləmi də, səni də. Yalan günahdır, günah eləmək olmaz. Mən bu günahı eləməyə razıyam. Bənazirinin xətrinə. Elə bu günahı. Oh, Bənazir. Bənazirin yolunda padişah bir yox, minlər də günah eləməyə hazırdır. Amma həmin vaxt padişah həmin padişah olmayacaq. O xəcalətindən öləcək. Orada şərəfli Rajput Patxanın sözünə etibar elədi. Həmin Patxan öz sözünün üstündə durmayacaq. Al, götür. Al bu xəncəri, sanc bu satqının sinəsinə. Al. Allah xətrinə lazım deyil. Şahxan, indi haqqı sabı çürütdük. Həbib! Rəis Rambir Sing Sikri, 5 dəqiqədən sonra gün batacaq. Onunla birlikdə isə bir aylıq müddətə verilmiş sözün müddəti də bitəcək. Sən qanunun gözündə cinayətkar olacaqsan. Ser, doğru ilə yalan arasında hələlik 5 dəqiqəlik məsafə var. 30 gün ərzində keçilə bilməyən məsafə 5 dəqiqəyə necə aradan götürülə bilər? Əziz Mirzə, Padişah xan kişidir. Canını verər, amma yalan danışmaz. Həm də taleyi dəyişmək üçün bir anda bəs eləyər. İndi pagonlarınızı çıxardım, cənab rəis. Patxan sizi aldatdı. Padişah xan! Padişah xan! Rajputan, Patxan sözünün üstündə durdu. Buyur. Padşaxan, buna Rakhi deyirlər. Onu sənin qoluna mənim arvadım bağlayıb. Biz Hindistanlı qadınlar qardaşlarımızın qoluna Rakhi bağlayırıq. Qardaşlarımız da həmişə bizi qoruyurlar. Sən də belə elədin. Sən Rajputu böyük rüsvaçılıqdan qutardın. Sən nə danışırsan, dostum? Əgər o əclaf paşa başımı kəssəydi də, mən başımı öz əllərimlə sənə gətirərdim.
bir hastalıydı. O sevdiği adamı görme ümidiyle bir gün belə çırağın yanından ayrılmır. Gece düşende de, seher açılanda da hiç bunu hissedemir ağılsız kız. Ne haber getirmişsin Xudabaxşı? Benim bacağım ne vaxt qayıdacaq? 5 ildən sonra. 5 ildən sonra? Niye Xudabaxşı, niye? Niye bugün yok? Niye sabah yok? Hindistan kanunu onu günahkar sayıp ve cezalandırıp. Ne? Cezalandırıp? Məhəbbət divanəsini cəzalandırıb? Məyər Hindistanın ürəyi yoxdur? Məhəbbət deyilən hissi yoxdur? Mən eşitmişəm ki, ora məhəbbət dəryasıdır. Bəs niyə onlar fikirləşməyiblər ki, bu qədər vaxtı sevgililər bir-birindən ayrı necə yaşayacaqlar? Aman Allahım, minlərlə gecə, minlərlə gün. Mənim bacağım olmadan, aman Allah. Niye beni eledin? Sen ne eledin? Şirniyat götürün. Allah Teala'ya ise evlat verdi. Kız evladı. Onun adınısa ben koymuşam. Ben. Şirniyatı bura ver. İndi onu dostumun adından özüm paylayacağım. Ne münasibetle. Sen hansı hoş haber getirmişsin kardeş? Aziz dostum. Sen de ata olmuşsan. Sen de. Mübarekti. Mübarekti. Ata? Ha, özü de tesadüf ondadır ki. Padişahxan, sənin bənazirin qızımın ad günündə sənə bir bənazir də hədiyyə eləyib. Düz deyirsən? Hə, padişah. Padişahxan, sən mənim qızıma hansı adı qoymuşsan? Hena. Bəs bilirsən, mən sənin qızına nə ad qoymuşam? Hardan bilim, dostum? Onun adının Hint dilində tərcüməsini. Mehndi.
görünürəm, əmi? Qızım, çox yaxşı, çox yaxşı. Gedək mənlə. Hara? Oynamağa. Yox, qızım, sən get, mən olmaz. Əgər mənlə getməsəz, sizlə danışmayacam, dostluq da eləməyəcəm, de sözümdür. Reis Ranvir Singh Sekri, sənin qızın mənim əlimdədir. Əgər onu sağ salamat görmək istəyirsənsə, onda Batşah xanı mənə ver, paşa. Sən axmaqsan, Rasputan. Axı sən necə atasan? O əclaflar sənin qızını qaçırdıblar, özündə sakitcə burada oturmuşsan. Sən de. Ölümün özüyle oynayarım, kızımız Hinan'ı geri getirerim evimize. Batşah Han, kızımız Hinan'ı özümle geri getirebilirim. Ama borç el ayağımı bağlıyor. Borç? Bu hansı borcdu ki öz kızını xilas eləməkdə ataya mani olur? Başa sal Rasput Han, bu hansı borcdu? Başa sal, mən başa düşmürəm. Reisin öz dustaqları qarşısında olan borcu. Dostun öz dostu qarşısındakı borc. Mən öz dostumun həyatını... Dayan, orada gizlətdiyin nədir? Ver bura görüm, ver. Ona təkcə Batşaqan lazımdır. Yaxşı. Batşah xan sənin yanına gələcək, qorxaq çaqqal. Mən özüm gələcəm. Yox. Yox xan, bu mümkün deyil. Mən səni getməyə qoymaram. Sən nə danışırsan? Nə danışırsan? Əgər mən getməsəm, o vəhşilər qızımızı öldürəcək. Onlar mənim qızımı öldürəcəklər. Batşah xan, mən onlara can əvəzinə can verməyəcəm. Sən 4 gündən sonra azadlığa çıxacaqsan. Evinə gedə biləcəksən. Sən axmaqsan. Məyər bura mənim evim deyil. Burada mənim evimdir. Yəni mənim qızımdır. Qızımın yolunda isə canımı da qurban verərəm. Ürəklə canımdan keçərəm. Qulaq as xan. Mən qızımın canını qurtarmaq üçün ölümün üstünə getməyinə razı ola bilmərəm. Yox. Sən dost yolunda öz qızının canını qurban vermək istəyirsən? Sən patanı nə hesab edirsən? Nə hesab edirsən? Mən heç bunu qəbul edəndən sonra yaşaya bilərəm? Mən yaşaya bilmərəm, yaşaya bilmərəm. Çəkil mənim yolumdan, qızımın əmsinə ehtiyacı var. Xan, tərslik eləmə, onsuz da səni buraxmayacağım. Yolumu kəsmə, Rasputan. Allah eləməsin bir şey olsun, yoxsa dünyanı dağıdaram. Yox xan, yox. Bağışla məni, dost. Məni səhv başa düşmə. Amma səni dayandırmaq mənim borcumdur. Borcumun qarşısındaysa, bütün münasibətləri unuduram. Bağışla məni. Onda bu patan da borcunun qarşısında hər şey unuda bilər. Rasputan, bağışla məni. Paşa! Paşa! Xan əmi! Mənim balam. Hey, hey, xan! Dayan! Dayan! Yoxsa sənin başını üzməsən əvvəl, o balacanın başını üzərəm! Xan əmi, məni qutar! Sən şeytansan. Məndən qisas almaq üçün bu günahsız uşağı qaçırmısan, adını da kişi qoymusan, tüpürüm sənə! Öz istəyinə çatmaq üçün bəzən... Hiləyə əl atmaq lazım gəlir xan. At qılıncını. At qılıncını. Xan əmi, məni qutar. İndi oyun bərabər olacaq. Sən də silahsızsan. Mən də silahsızam. Ha?
Xan, götür xəncəri, götür. Xan əmir, mən qorxuram. Rəhm elə, rəhm elə, rəhm elə. Paşa. Rəhm yox, xan. Sənin başın. Baş əvəzinə baş. Rəhm elə, paşa, rəhm elə. Sən rəhm istə, əclaf. Qızımı burax, yoxsa sənin başını üzərəm. Burax qızı. Burax qızı. Burax. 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 Burax qızı. Xan əmir. Gəl yarıma, qızım. Heç kim yerindən tərpənməsin. Rasputan. Ata. Sənsən. Qaça xan. Narahat olma, mən artıq buradayam. Rasputan, Hena qızımızı apar. Ata. Rasputan. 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 Qaça xan. Qızım Henanı xilas elə. Qızım Henanı. Mən onu qutaracam. Allah and olsun qutaracam. Mən... Rasputan. Rasputan. Rasput... Əziz Mirzə, məni vurmağın yadındadır? Ay, əclaf, Səlma bacı düz deyirdi. Sənin kimi xainin arvad olmaqdansa, onun dul qalmağı daha yaxşıdır. Səni sağ qoymayacam, əclaf. Ey xan, əgər bir addım da atsan, qızı tükə-tükə doğrayacam. Əziz Mirzə, mən qərarımı dəyişdim. Qərarımı dəyişdim. Daha onu öldürməyəcəm. Əksinə, canını bağışlayacam. Amma onun həyatı ölümdən betər olacaq. İndi bu xan başa düşəcək ki, paşanın qisası necə olur? Müttəhim Batışaq xan, özünüzü günahkar sayırsınız, ya yox? Batşah xan, qızım Henanı xilas elə, mənim qızımı. Sayıram. Sayıram. Mən həbsxana rəisi Rasputanı öldürmüşəm. Onu mən öldürmüşəm. Müttəhim Batşah xan, məhkəmə bütün dəlilləri və şahid ifadələrini nəzərə alaraq, sizi ömürlük həbs cəzasına məhkum eləyir. Sakit ol qızım. Mənim balam, mənim balam, mənim balam. Xan əmir. Batşah xan. Gəlin. Gəlinim. Nə olub axı, bir şey olmayıb ki? Hə, olub Qudabaxşı, nəsə olub. Heç nə qaydasında deyil. Mənim Batşah xanıma nəsə olub. Batşah xanımın yolunu zülmət kəsib. Onun məhəbbətinin nişanı olan bayraq dayanmadan ləngər vurur. Tez get dostunun yanına. Ged Hindistana. Tez get. Yuxular həmişə tərsinə yozulur gəlinim. Yaxşı. Əgər getmək istəmirsənsə, onda Hindistana mən özüm gedərəm. Özüm gedərəm. Gəlin, əgər belə istəyirsənsə, mən sabah tezdən Hindistana gedərəm. Səhərə hələ çox var, Xudabaxşı. Elə indi get, indi.
Necədir Pathan, xoşuna gəldi? Mənim gücümü gördün, hə? Pələngi yalnız qəfəsə salındığı zaman sıçan ondan oynamağa cürət edir. Heç olmasa bircə dəfə mənim əl qolumu açmağa cürət elə. Sənin əl qolunu açım, mən uzun qulağam, bəlkə axmağam. Sənin əl qolunu açım, öz canımı ölümün cənginə atım. Axı mən paşaya deyirdim ki, Ranvirlə bir yerdə səni də öldürmək lazımdır. Amma o səni buraxdı. Əslində səni onsuz da yaxşı cəzalandırıblar. Amma bu mənim üçün azdı, hə? Sən məni vurmuşsun, elə deyil? Nə vaxtsa? Bax belə, bax belə, bax belə, belə. Ay, səni alçaq. Cinayəti sən törətmisən, amma cəzasını bu zəvallı çəkir. Rədd ol, qadın. Buna bir bax. Dostunun halına nə yaman yanırsan? Ona yemək gətirmisən, hə? Görürsən? Əclaf. Hər iki tərəf alovlanıb yanır. Nədir? Dostunla görüşməyə gəlmisən, hə? Get görüş də, öpüşün. Onu möhkəm-möhkəm qucaqla. Xain. Alçaq qadın. Bura dostuyla görüşməyə gəlib, amma mənlə dava qırğına çıxır, ləkər. Mirza. Sen ne inadın Selma bacı? Sən nə inədin? Bacının qardaş yolunda eləməli olduğunu. Axı bu qətildi, qətildi. Ver onu mənə. Yox. Niyə başa düşmürsən? Əgər sən azsalar, uşağını kim böyüdəcək? Onu kim tərbiyə eləyəcək? Ver şüşəni mənə. Yox. Mən oğluma görə sənin həyatını həmişəlik məhv eləyə bilmərəm. Axı sən... Vaxt yoxdur. Ver bura. Polis gəlir, ver. Yox, yox. Səni ver. İndi mənə yaxşı qulaq as. Bu qətli sən törətməmsən, başa düşdün? Qoy bu həmişəlik sirr olaraq aramızda qalsın. İndi isə get burdan. Yox. Get. Yox. Tez get. Yox. Oğlunun canına ad verirəm. Çıx, get. Get. Padşah xan. Padşah, sən neyləmisən? Sən neyləmisən? Özünü ömürlük dustalığa məhkum eləmisən? Niyə, Padşah xan? Niyə? Niyə? Xuda baxşı, şikayətlərini sonraya saxla. Əvvəlcə gəl dostunu qucaqla. Qoy 5 illik ayrılığın alovu sönsün. Bəlkə bu zavallının dərdi biraz yüngülləşər. Gəl görüm. Padşaxan. Əziz dostum. Xuda baxşı. Sənin gəlişinlə mənə elə gəldi ki, sanki bütün Kabil görüşümə gəlib. Mənim bənazirim necədir? Bənazir. O hələ də Hindistana gəldiyin yolun üstündə oturub, səni görmək ümidi ilə gözünü uzaqlara zilləyir. Sənin gələcəyinə ümid eləyib, bütün yollarda çıraqlar yandırır. O çıraqların hamısını söndür, Xuda baxşı.
O yollarla gitmek artık mənə qismət olmayacak. Qismət olacak Padşah xan. Həbsxananın barmalıqlarını sındırıp seni buradan çıxartacağım. Bunu mən özüm de eləyə bilərəm. Ama benim kollarım demir zincirlerle yok. Dostluk bağlarıyla bağlıdır, Xuda Bakşi. Ne başlamışsan ki dostluk, dostluk, dostluk? Dost karşısındaki borcunu yerine getirmezden evvel benazirinin nece olacağını fikirler. Kızını fikirler. Benim mehendim bundan sonra senin kucağında büyüyecek, Xuda Bakşi. Bəs benazir! Bu həmayili ona ver. Onda düzünü deməli olmayacaqsan. Bənazir həmayili görən kimi başa düşəcək ki, onun batışı artıq yox. Yox! Sənə and verirəm yaradana, belə danışma, belə danışma! Özünə əla, Xuda Bakşi. Sən hələ mehindini böyütməli olacaqsan. Mən mehindini böyüdə bilmərəm. Ben azirin de qeydine qala bilmərəm. Sənin ağlın başındadır. Bir mənə bax. Mən heç öz qayğıma qala bilmirəm. Bəs o yazıqların qayğısına necə qalacağım? Paçaxan. Dostum. Mənə rəhmin gəlsin. Bu yükü çiğinlərimə qoyma. Mən Xuda Bakşiyəm. Paçaxan yox. Yaxşı. Mən səni bu yükdən azad eləyə bilərəm. Amma bir şərtim var. De ki, mənim dostum deyilsən. Padşah xan! Belə danışma, Padşah xan! Xuda Bakşi. Senden bir xahişim de var. Bugünden sonra bu sir yalnız ikimizin arasında kalacak. Padşah xan onların ikisi üçün de öldü. Elə sənin üçün de. Padşah gəlib. O. Padşah xan. Artık heç vaxt qayıtmayacaq gəlinim. Yalan deyirsən. Yalan deyirsən. Yox. Yalan deyirsən. Kızım. Oğlunuz düz demir. Yox. Odur, baxın. Baxın.
Baxın, mənim Baça xanım gəlir. Baxın, mənim Baça xanım gəlir. Mənim Baça xanım gəlir. Baça xan! Baça xan! Baça xan! Mənim Baça xanım gəlməyib. O mütləq gələcək. Mənim Baça xanım mütləq qayıdacaq. Hardasan Baça xan? Biraz da tez, əziz atam. Biraz da tez. Siz uduzdunuz. Uduzdu. Atam uduzdu. Uduzdu. Necə yəni uduzdu? Mən utdum. Necə utdum? Necə utdum? Mən utdum, mən utdum. Nədir ki? Məyər mən udmadım? Mənim gözümə qum səpməklə qalib gəldin. Məqsədinə çatmaq üçün bütün üsullar yaxşıdır. Elə deyin. Deyin ki, mən qalib gəlmişəm. Yaxşı, sən qalib gəldin. Mənim qələbəm də elə bu. Sənin sevməyin Xudabaxşının həyatının məqsədidir. Ata, hərdən mənə elə gəlir ki, siz mənim xətrimə bütün arzularınızı, öz səadətinizi, öz sevincinizi qurban vermisiniz. Özünüzə isə heç nə saxlamamısınız. Düz demirsən. Özüm üçün səni saxlamışam. Xudabaxşı. Hə, ana, gəlin bura. Kim utdu Xudabaxşı? Bilmirsən, həmişə kim udur, nənəcan? Mən. Ata, hər şeyi hazırlayın. Hindistan avtomobil rallisinə gedirəm. Sən nə dedin? Hara gedirsən? Hindistana. Yox, yox qızım, yox. Sən Hindistana getməyəcəksən, getməyəcəksən. Niyə? Niyə mən Hindistana getməyəcəm? Bu. Anacan, özünüzü ona başa salın. Ha? Qızım, Hindistan çox uzaqdadır. Cavan bir qız üçünsə, yad ölkəyə getmək. Nənəcən, axı Hindistan bizə çox yaxın ölkələrdən biridir. Biz ki düşmən deyilik. Nədən qorxmalıyıq? Axı. Qəm eləməyin, əziz atam. Qanınızı qaraltmayın. Yoxsa qəm güssəniz çox olar. Xudabaxşı. Axı ata. Qanını qaraltma. Bilirsən ata. Əgər qəm kədərin çox olsa, qərarın zəifləyə bilər. Axı bu rəli nə olan şeydir? Bu da bir oyundur, buzqaşı oxşayır. Bir neçə maşın eyni vaxtda hərəkət eləyir. Zum, zum, zum. Hamısı da birinci olmağa çalışır. Orada müxtəlif ölkələrdən olan adamlar yarışacaq. Amma birinci gələn mehində olacaq. Bəs sən o qədər adamı qabaqlaya bilərsən? Əlbəttə çətindir. Çətin imtihandır. Amma mənim cəsarətimə söz ola bilməz. Əgər Allaha işıq lazımdırsa, onda tufanda da şamalı ovlandırar. Ana torpaq, Hindistan. Əssəlamu aleyküm. Qızım. Ana, qızım.
formada necə görünürəm, xanəmi? Lap sənin atan kimi. Əgər mənim dostum Rajputan indi sağ olsaydı, öz yanasını görəndə sevildiyindən ağlını itirərdi. Təbrik edirəm, bacı, təbrik edirəm. Bax, bu təbrik sizin payınıza düşməlidir, xan qardaş. Yox, bacı. Təkcə insanın fikriylə heç nə dəyişmir. İşlər onundur, fikirlər onundur. Hər şeyi o yazıb. Xanəmi, bugün nə əldə eləmişəmsə, hamısı sizin sayənizdədir. Siz mənə o qədər məhəbbət vermisiniz ki, mən heç bir zaman atamın olmadığını hiss eləməmişəm. Əslində bu təbriklərə layiq olan sizsiz. Yox, qızım, sən nə danışırsan? Yenə başladınız. Əgər mən dedimsə layiqsiz, deməli siz layiqsiz. Qutardı. Ana, siz gedin. Xan əmi ilə çox vacib bir söhbət eləməliyəm. Nə haqda danışmaq istəyirsən, qızım? Gedək. Qulaq asın. Siz təcili olaraq xan əmidən dostxana çevrilməlisiniz. Ciddi məsələdir? Hə, çox ciddidir. Diqqətlə qulaq asın. Eşidirəm. Mənlə birlikdə bir oğlan oxuyurdu. Oğlan? Sənin əhvalatında oğlan da peyda oldu? Yox, dostum xan. Hələ peyda olmayıb. Amma olma təhlükəsi var. Qulaq asın. Siz mənim o ciddi inspektorumdan görüşə bilərsiniz? Hə, əlbəttə, əlbəttə. Danışan Kaliya Dencerdi, hə? Aha. Yaxşı. Danışan Kamal getdi. Necəsiz? Təbrik eləyirəm sizi, təbrik eləyirəm. Danışan da burada. Hə, danış Qandiya. Hə? Ay, sağ ol mənim aslanım, aferin. Düşmənin bütün divarlarını uçurdub gəlirsən, hə? Sənin atana o qədər qızıl vermişəm ki, bilirsən də Hindistanda qızıl neçiyədir. Saxla maşını. Saxla maşını. Saxla. Kimə deyirəm saxla? Yox, yox,
Yok, yok, yok. Yok, yok. Bu da mal. Bu nedir? Ne olur ona? Niye böyle eriyor? Bir bak. Her şey kurtardı. Mal suyun dibine gitti. Ana. Ay ana. Ay Allah. Ne olup yine? Yoksa hardası hazine tapmışsın? Düzdü. Bu da hemin hazinenin açarıdı. Hazinenin açarıdı? Ana. Senin liyakatli oğlun bugün bir kaşak malçını cinayet başında yakalayıp. Ve sonra? Elə onun qollarını qandallamaq istəyirdim ki, mənim qoluma rüşvət qandalı taxdı. Həm də möhtəşəm bir evin açarlarını mənə verdi. Rədd ol, rədd ol bu evdən, çıx get. Rüşvət xor, şərəfsiz. Ana, bəsdi, bəsdi, ana, bəsdi, bəsdi. Bəsdi, ana, bəsdi. Çoxdan da şərəf ləyəqət haqqında öyüd nəsiyyət eşitməmişdim. Sənin kimi ananın... Əziz Mirzə kimi təmiz və ləyəqətli bir polisin oğlu heç yuxusunda da cinayət törədə bilməz. Hə? Bu isə mənim düzgünlüyümün sübutudur. Bu mükafatı düzgünlüyümün əvəzində mənə hökumət verib. Sir, paşa xəttədir. Sakit ol görüm oğlum. Eğer onlar sana toxunsalar hamısını tiket tiket oğrayaram. Desteği o haramzadaya ver görüm. Dedi ki desteği o haramzadaya ver. Az danış. Az danış. Danış. Hey Kaliya. Bütün bu oyunun neyle kurtaracağını yakin bilirsin. Hey neticeden danışma. Eğer sen peleysense biz de şovul değiliz. Eğer kimse oyunun kaydalarını pozursa onunla böyle davranmalı oluruz. Malını getir oğlunu apar. Narahat olma Kaliya, mal alacaksan, mütləq alacaksan, niye de olmasan ha? Malı da alacaksan, cevabı da alacaksan. Qalan işlerse öz qaydasındadır. Bu racadır kardeş, sizin racadır. İgitliyinə və ləyaqətinə görə hökumətdən medal alıb. Maşallah. O artık büyüyüb. Hamımız için gör ne kadar vaxt geçir. Benim için ise zaman ile hemen yerdece dayanıp. O katiyen değişmeyip. Xan kardeş, siz ömrünüz boyu başkalarına göre əziyyət çekmişsiniz. Ne vaxtı özünüz için? Bəsdi Selma bacı, bəsdi. Bəsdi. Onları unutmak için... Mən özümü də unutmuşam. Heç nəyi yadıma salma. Heç nəyi yadıma salma. O... O geldi. O... O geldi. Geldi. O geldi. O geldi. Ben Azir. O geldi. O geldi. Gelin. Ana. Ana. Ata anama ne olur. İndi
İndiyə kimi onu nə qədər məşhur həkimlər müalicə eləyiblər, amma heç bir xeyri olmayıb. Başa düşə bilmirəm, bu yazıq üçün başqa neynəmək olar? Ürək yarasını dərmanla sağaltma mümkün deyil ana, qızım. Cənab həkimi yola sal. Xudahafiz. Xudahafiz. Verin mənə həkim. Bu vəziyyətdə olarkən ona baxanda günahkar olmasam da özümü müqəssir sayıram. Həmin pis xəbəri gətirdiyim günə Allah lənət eləsin. Hansı pis xəbər ata? Hansı xəbər? Xəbər? Hansı xəbər? Mənim əziz atam, yaddaşınıza nə olub? Elə indicə nəyəsə peşman idiniz. Mən öz qulağımla hamısını eşitdim. Yoxsa düz demirəm? Ananın indi bu vəziyyətdə olmağına səbəb olan xəbəri deyir mənim balam. Həmin xəbəri. Ata, mən bir şeyi başa düşmədim. Nəyi? Anama kimsə yalan xəbər çatdırıb ki, güya Hindistandan qaydanda atam bir uşağın həyatını xilas eləyərkən öz canından olub. Həmin xəbərdən də anam belə vəziyyətə düşüb. Amma ata, siz sağ salamat qaydandan sonra anam niyə bu vəziyyətdən çıxmadı, hə? O niyə sizi tanımadı, hə? Qızım, bu... Qızı... O gələcək. Ana, ana özünə gəl. Kim gəlməli idisə çoxdan gəlib. Bax, bax atam sənin qarşında dayanıb. Allah xətrinə onu tanı. Tanı onu ana, xahiş eləyirəm. O gələcək. Gələcək. Xuda baxşı, nə qədər kimi hindi bu sirri iyrənc bir məsələ kimi başa düşməyib. Olanların hamısını ona danış. Sakit danışın ana, divarların da qulağı var. Elədirsə onun Hindistana getməyinə icazə vermə. Axı o iki damla su kimi bənaziri oxşayır. Birdən Padşah xan hardasa onu görər. Allah xatirinə susun anacan. Özü də heç vaxt mənim mehindinin atası olmadığını danışmayın. Padşah xan... Siz mənim atam deyilsiniz. Sən nə danışırsan, qızım? O sənin atandı. Bu qorxuc yalandı. Yalana bir bax. Axı, qızım. Yalanı yalanla ört-basdır eləməyə çalışmayın, nənə. Mən hər şeyi eşitdim. Əgər hər şeyi eşitmisənsə, onda bil ki, bu yalan müqəddəsdir. Həqiqətin özündən də müqəddəs. Mənim atam kimdir? Mənim atam kimdir? O hardadır? Mən deyə bilmərəm, qızım. Niyə? Niyə deyə bilməzsiniz? Mənim dilimdə and möhürü var. Sənə düzünü deyə bilmərəm. Siz yalan deyirsiniz. Yenə məni aldadırsınız. Bu and möhürü deyil. Bu şərəfsizlik möhürüdür. Rüsvayçılıq. Xəcalət möhürüdür. Belə danışma, qızım, belə danışma. Yəqin ki, hər şeyi siz özünüz qurmuşsunuz. Məhindi. Yəqin ki, nəsə bir iyrənc əməl eləmişsiniz. Allah xətirinə dilini saxla, belə danışma. Anamı əldə eləmək üçün yəqin mənim atamın yolunuzun üstündən götürmüşsünüz. Yox. Nə oldu? Alındı, sizin əsl üzünüzü aça bildim. Həqiqət üzə çıxdı. Bu deməkdir ki, indi dediklərimin hamısı düzdür, hə? Sən cinayətkarsan. Mən sənə nifrət eləyirəm, Xuda Baxşı. Mən sənə nifrət eləyirəm. Mən sənə nifrət eləyirəm. Ana.
Allah hatırına bir söz de. De ana. De görüm kimdi benim atam. O haradadır de. O gelecek. O mutlak gelecek. O gelecek. Kim gelecek ana? Kim gelecek? Hardan gelecek? De görüm hardan gelecek? Xudabaxşı, sen ne inirsen oğlum? Axı sen ne günah eləmisən? Hansı cinayetin qabağında özüne ceza verirsen? Mən canımdan qiymetli olan kızıma el kaldırmışam. Bu eli sındıracağım. Yox, Xudabaxşı, yox. Yox. Təmiz adamı bir sözlə öldürməyə bəs eləyər anacan. Oğlum. Kızım mənə nifrət eləyir. O məni düz başa düşmür. Məni düz başa düşmür. Onda get oğlum. Get olanların hamısını ona danış. Bu ləkəni üstündən götür. Get. Padşahxana bəs nə cavab verəcəm? O mənim haqqımda nə fikirləşəcək? Nə fikirləşəcək? Ona verdiyim sözə əməl eləmədiyimi? Vədini pozan sən deyilsən oğlum. Andı uca tanrı pozub. Qulaq as mənə. Get. Get hər şeyi ona danış. Allah xətrinə get. Mehindi, mənim balam. İndi hansı yalanla bura gəlmisiniz? Bu biyabırçılıq sizə bəs eləmədi. Mən bu 18 ildə sizi necə sevmişəmsə, bu 18 dəqiqə ərzində də elə nifrət eləmişəm. Gedin, bir də üzünüzü görməyim. Gedin burada. Mənim balam. Əgər həqiqəti öyrənsən, mənə olan nifrətin məhəbbətə çevriləcək. Məhəbbətə yox, Xudabaxşı. Nifrət düşmənçiliyə çevriləcək. Sənin günahını bağışlamaq olmaz. Sən cəhənnəmə düşəcəksən, Xudabaxşı. Cəhənnəmə düşəcəksən. Belə sözlər danışma, qızım. Düzünü biləndən sonra dediyin sözlərə görə xəcalət çəkəcəksən. Xudabaxşının verdiyi qurbanı heç eləmə. Mən heç eşitmək istəmirəm. Hamısını eşitmən olacaqsan. Hər bir sözü eşitmən olacaqsan. Hər bir sözə də inanmal olacaqsan. Bu müqəddəs Qurandır. Əlini ona basanda heç şeytan da yalan danışa bilməz. Mən səni heç vaxt aldatmamışam, qızım. Allah şahiddir ki, mən səni canımdan da çox istəyirəm. Mənim yalanım sənin atanın qarşısındakı borcumdur, qızım. Bəs onda həqiqət nədir? Həqiqət odur ki, sənin atan sağdır. Ana, eşitdin? Atam sağdır, atam sağdır. O Hindistandadır. Mən onu gətirəcəm, ana. Mən onu gətirəcəm. Allah köməyin olsun. Kimdir danışan? Danışan kimdir? Sənin neçə atan var? Mənəm danışan, sənin atan. Ata? Danışın. Hindistanda avtomobil rallisi keçirtməyə hazırlaşırlar. Hə, iştirakçılar üçün Kabildən çoxlu maşınlar gətirirlər. Kabildən maşınlar gətirirlər? Hə, içində mal olan maşın süd rəngindədir. Maşın süd rəngindədir. Maşının nömrəsi Kabil 175-dir. Kabil 178? Yox, Kabil 175, dayaqmaq, 175. Kabil 175, başa düşdüm. Hə, bizim mal təyyarə ilə gələcək. Təyyarə ilə? Axı, deyirdiniz, mal maşınla gələcək. Maşınla? Yox, elə yox, maşın təyyarə ilə gələcək, malsa maşının içindədir. Artıq anamdan şübhələnməyə başlamışam, qalan işlərsə qaydasındadır, axmaq. Mal gəlir.
Hoş gelmişsiniz. Sağ olun. Hoş gelmişsiniz. Kaliye bizim mal geldi. Gidek. Salam. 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 Burada Hint kişilerini görende çok sevindim. Yoksa fikirleşirdim ki görürsen hansı yolla gideceğim. Biz hansıyla desey onunla da gideceksin. Ahmaklar. Ben hara desem siz de oraya gideceksiniz. Ha. Sen maşını sakla. Gelene var özüm bilere. Gelirsen. Hey maşını sakla. Ahmağın biri ahmak. Siz esil Hintli korkaklarsınız. Ey siz, yolu niye kesmişsiniz? Görəsən ay bədirlənib, yoxsa günəş çıxıb? Sən kim olursan ol, Tanrıya and olsun ki, çox gözəlsən. Qırğının dimdiyindəki üzüm Tanrının qüdrətidir. Pərinin yanındakı meymun da Tanrının qüdrətidir. Düz dediniz, Miss Əfqanistan. O artıq neçə gündür ki, özünü çox yaraşıqlı sayır. Sen kimsin? Ben? Ben İnspektör Henayam. Bu ise İnspektör Meymundu. Demek istiyordum ki İnspektör Racadı. Kim? Kulluğunuzdayım. Salam, işe bir bak azizim. Sen polissin ha? Ela! Öyle ben de seni aktarırdım. Biz de sizi aktarırdık. Ha? Onda beni hapishanı yaparız. Hı? Hapishanaya? Bu ne demeydi? Demeli günahınızı itiraf ediyorsunuz. Bu ne demeydi azizlerim? Ne deseniz hamsını boynuma alacağım. Sana da itiraf edeceğim, buna da itiraf edeceğim. Her şeyi boynuma alacağım. Gidey, gidey. Hey! Benim maşınımın altında ne aktarırsınız? Miss Afganistan, sakitçe yerinizde dayanın. Ey bu ne demeydi? Patanla nece danışırsan? Ben patan kızı patanam. Her ahmak sözü işitmeye öğreşmemişim. Ben de Rajputlar ailesindenim. Özümün de bela adetim yoktu. Pasportunuzu gösterin. Onu değişin. Maşını indirin. Hena, yoxlamaq lazım deyil. Bağışlayın adam. Bu da pasportunuz. Mən sizi yaxşı adamlar bilirdim. Sizə inandım. Ama siz Patanın kızını bir abir elədiniz. Mən bunu heç vaxt unutmayacağım. Heç vaxt unutmayacağım. Hena, biz indi Miss Afganistan'ı güdməli olacağıq. Güdməli olacağıq? Axı sən özün elə indicə dedin ki onun günahı yoxdur. Hena, şahmatda qalib gəlmək üçün şahı mühasirəyə almaq lazımdır. Piyadanı yox.
Gedin onun otağını aktarın. Yaxşı, siz de onun dalınca gedin. Yaxşı, get. Güzelce. Bəs nə fikirləşirdin? Elə bilirdin bizim el ayağımızı sındırıb özün Əhmədabada gedəcəksən? Ey sən püstəb adam. Özün üçün qeyd elə. Biz öz malımıza görə sənin boynunu da sındıra bilərik. Hə. Ey kabilnarı. Kimin malını qaçırmaq istədiyini bilirsən? Mən kaleyə dəncərəm. Mal tapıldı kardeşler. Oy. Demeli hemen polis düz deyirmiş. Hey. Ayaqmaq ne inirsən? Patanın kızına silah gösterirsen, sen mene tapanca gösterirsen, onda ateş aç. Ay azizim, sen nesil möcüze yaradırsan. Polis, ben günahkar çıktım. İsteyirsinizsə, beni tutabilirsiniz. Qandallayabilirsiniz. Hindli kişi, kadının koluna qandal takmır. Ama... Ama... Bəs koluna ne takır?
ਕਰੇ ਸਾਜਨੀ ਸਾ ਇੱਕ ਦੂਸਰੇ ਤੇ ਮਰਨੇ ਕੋ ਰੱਬ ਨੇ ਇੱਕ ਦੂਸਰੇ ਤੇ ਮਰਨੇ ਕੋ ਰੱਬ ਨੇ ਦੀ ਹੈ ਹਮੇ ਜ਼ਿੰਦਗਾਨੀਆਂ ਤੁਝ ਮੇ ਹੈ ਵੋ ਸਭ ਨਿਸ਼ਾਨੀਆਂ ਸਭ ਨਿਸ਼ਾਨੀਆਂ Hindistan'dadı. Eləsə niyə onu bura gətirmədin? Onu gətirmək istəyirdim əmi. Amma neynəmək olar? Sizin andınız pozlardı. Andım? Axı bizim dilimizə siz özünüz mühür vurmuşsunuz. Mən... Yadımdan çıxmışdı. Mənim... Yadımdan çıxmışdı. Siz necə atasız, əmi? Necə atasız? Qızınız 10 addımlığınızdadır. Amma siz 10 addım gedə bilmirsiniz. Qızınızı bağrınıza basa bilmirsiniz. Sən məni nə hesab edirsən? Mənim insan olmadığımı, ürəyimin yerində daş olduğunu, mənim mehindim ürəyimin bir parçası 10 addımlığımdadır. Onu görmək istəmirəm. Onda qızınızı qəbul edin. O zavallını bağrınıza basın. Gör neçə illərdir qəm-qüssə içindəsiz. Nəyin xətrinə? İnsana dönünəmi, insana. Bu zəmanədə sizin kimi mələk insanları daşqalaq eləyirlər. Gülləliyirlər, öldürürlər. Əmi, axı özünüz deyirdiniz ki, məhəbbətdən yüksək bir his olmur. Olmur, qızım, olmur. Mən razıyam. Mehin deyilə həmin məhəbbətdir ki, məni ondan uzaqda qalmağa məcbur edir. Amma o bilsə ki, mən sağam, cinayətkaram, qatiləm. Yox, əmi, siz qatil deyilsiniz. Siz günahsızsınız. Buna kim inanar? Yalan cəngəlliyində həqiqəti kim eşidəcək? Yox, Hena. Yox. Mən eqoist deyiləm. Canımı verməyə razı olaram, qızımı utanmağa qoymaram. Qoya yenə başını qürurla dik tutsun. Xuda baxşının qızı olmağa davam eləsin.
İndi məhv olan təkcə mənim həyatımdır. Əgər bu sirr açılsa, onda hamımızın həyatı məhv olacaq, qızım. Hamımızın həyatı. Qızım, bu zavallıya bir yaxşılıq eləyə bilərsən. Canımı verməyə hazıram. Yox, qızım, yox. Canını vermə. Yaxşılıq elə. Mehindi bu ölkədə yatdı. Burada tək başınadır. Onun qeydinə qal. Mehindi tək başına deyil, əmi. O özünə yaxşı dost tapıb. Burada? Belə tez? Əmi, məhəbbət zamanla olmur. Mehindi ilə Raca bir-birlərini seviblər. Seviblər? Bəs o Raca kimdir? Mənim həmin dostum. Ciddi inspektor. Selma bacı. Xan qardaş, siz, sizi buraxıblar? Hə, Selma bacı. Özümü yaxşı apardığıma görə hökumət məni vaxtından əvvəl azadlığa buraxıb. And olsun Xudaya. Sizi azadlıqda görəndə elə sevindim, elə sevindim ki, deməyə söz də tapmıram. Buyurun, buyurun, keçin xan qardaş, buyurun, keçin. Həbsxananın qapıları açıldı. Amma sizin üçün sanki Kabilin qapıları açıldı. Evinizə nə vaxt gedəcəksiniz, xan qardaş? Dağılmış evə daha ev demirlər, Selma bacı. Kabil indi mənim yalnız xəyallarımda yaşada bildiyim, bir daha görə bilməyəcəyim yerdir. Siz nə danışırsınız? Məyər siz Bənazirin yanına getməyəcəksiniz? Qızınız Mehindi ilə görüşməyəcəksiniz? Mehindi ilə? Mehindi indi Kabildə deyil, Selma bacı. O buradadır, bu şəhərdə. Əgər elədirsə, onu niyə özünüzlə gətirməmisiniz? Yollara ayrılan səyyahlar bir daha birlikdə getmirlər, Selma bacı. Bu nə deməkdir? Selma bacı, mən yalnız qanun həbsxanasından azad olmuşam. Taleyin həbsxanasından yox. Ürəyim parçalansa da, daha qızımla görüşə bilmərəm. Axı, niyə görüşə bilməzsiniz? Niyə görüşə bilməzsiniz, xan qardaş? Mənim qızım Mehindi, qızım Mehindi sizin oğlunuzu sevir. Ay Allah! Bu adı bəlkə də min dəfə Racanın dilindən eşitmişəm. Amma sizi həmin adla birləşdirə bilməmişəm. Elə sevinirəm ki, xan qardaş, elə sevinirəm ki, sizin qızınız mənim gəlinim olacaq. Mənə başqa nə lazımdır? İndi bu dünyada mənə cənnət kimi görünəcək. Bu dünyanın Raca üçün cənnət olmasına görə, gərək mənim kimi ata öz qızı ilə görüşməsin. Başa düşmədim. Selma bacı, əgər Raca bilsə ki, Mehindinin atası onun atasının qatilidir, onda cənnət cəhənnəmə dönəcək. O mənim qızımı atacaq. Niyə atacaq? O Mehindini qəbul eləməli olacaq. Mən özüm ona hər şeyi başa salacağım, danışacağım. Məsələ nə olduğu kimi ona danışacağım. Necə varsa elə. Bu çox acı həqiqətdir, Selma bacı. O elə bilir ki, atası təmiz və ləyaqətli adam olub. Axı, sən özün onu buna inandırıb böyütmüsən. Bəs indi ona nə deyəcəksən? Bunların yalan olduğunu? Deyəcəksən, onun atasını öldürən elə öz anasıdır? Yox, Selma bacı, yox. Bu cinayətin cəzasını mən çəkmişəm. O da yalnız buna inanacaq.
Sönmüş kığılcımı üfürme Səlimə bacı. Kığılcım alovlana bilər. Mən yanacağım, onların məhəbbəti də yanacaq. Ana, ata ilə bərabər onların məhəbbəti də məhv olacaq. Susmaq. Yalnız susmaq bu yaranın yeganə məlhəmi ola bilər. Sən mənim qızımla mülayət ol. Başqa heç nə istəmirəm. Xudahafiz Səlimə bacı. Ey, mister. Niyə belə diqqətlə baxırsınız? Siz kimsiniz? Ey, əzizim, dayan. Bu küp atandır. Düzdür, ondan Kabil torpaqlarının ətri gəlir. Siz doğrudan da patansız, elədir? O mənim həm yerlimdir. Aa, siz yəqin ki, Xudabaxşını tanıyırsınız. Xuda... Hə? Xudabaxşı... Yox. Yox? Yox. Ey! Ey, xan! Bəs qızınıza xeyir dua vermirsiniz? Xeyir dua? Hə. Siz mənim yerlimsiz. Buna görə də elə bildim. Sanki atam Xudabaxşı gəlib. Əgər bugün o burada olsaydı... Nişan günü kızına hayır dua vermezdi. Ömrün uzun olsun kızım. Min il yaşa. Ana, o kim idi? Hətta məqsədinə çatandan sonra da ondan uzaqda qalan bədbəxt bir səyyah. Ana, soruşdum ki, o adam kimdi? O sənin atanın dostu idi. Aa, salam Raca. Salam Şəkar. Salam. Tanış ol. Bu nişanlımdır, Mehindi. Salam. Məsələ ondadır ki, o öz atası ilə görüşmək istəyir. Mənim atamın adı Batşaxandır. Batşaxan? Batşaxanı artıq buraxıblar. Buraxıblar? Mənim atam azaddır. Mənim əziz atam. Bu ki, gözəl xəbərdir. Bu ki, ürəyimcə olan xəbərdir. Əla! Raca, dostundan soruş gör. Bəlkə onda atamın bir şəkli qalıb. Qoy mənə göstərsin. Heç vaxt atamı görməmişəm. Xahiş eləyirəm, nə olar? Serjant, onu özünüzlə aparın. 401 nömrəli dustağın arxivinə göstərin. Sağ olun. Gedək. Raca. Bilirsən, Raca. Batşaxan sənin atanı öldürən adamdır. Zəhər verilməyə layiq olan adama hər gün ləziz yeməklər gətirirdilər. Özü də sənin evindən. Sənin indi günahlandırdığın qadın mənim anamdır. Anam!
Mehindini görəndə niyə Henanın üzü dəyişdi? Hena Mehindinin dünyasını uğurladığına görə ola bilər? Sən nə danışırsan Mehindi? Mən ki Hena hətta öz dünyasını da Mehindiyə verib. Kano, Kano oğru. Oğru? Hena, həqiqətin qarşısında hətta güzgü də yalan söyləyə bilməz. Kano ömür boyu başqalarının yaralarına məlhəm olub, doğmalarının yaralarını unudan uzalım ata. Qızı atasını görmək istəyir Hena. De görüm o hardadır. De görüm o cəllad ata hardadır. Ona cəllad demim indi. Onu biraz da incitmə. O əsil ilahidir. Yaxşı. De görüm hanı o ilahi. Bağışla mənim indi. Mən Rajputun qızıyam. Öz andımı poza bilmərəm. Bağışla məni Mehindi. Bağışla məni. Bugün sənin ad günündür. Düzdür Hena? Hə. Sənin də. Siz ad günlərinizdə sədəqə paylayırsınız. Yoxsullara əl tutursunuz. Atamı qaytar, elə bil ki mənə sədəqə verirsən. Atamı mənə ver.
Ne olub sənə kızım? Allah xətirinə de görüm ne olub orada? Her şey yaxşıdır? Padşah xanı tapdın? Onu tapmasaydım daha yaxşı olardı. Niye böyle danışırsan kızım? Elə mən de bunu öğrenmek istəyirəm. Elə bilirdim ki 18 illik ayrılıqdan sonra anama necə oxşadığımı görəndə onun ürəyi yumuşalar. Sevindiğinden özünü saxlaya bilməz. Məni o dəqiqə bağrına basar. Kızım kızım diye diye özü de ağlayar. Beni de ağlamağa mecbur ediyor. Ama bunların hiçbiri olmadı ata. Bunların hiçbiri olmadı. O hatta tanıyandan sonra da beni kabul etmek istemedi. Yok ben bu ağrıya dözebilmem ata. Ben deli olacağım. Ben öleceğim. Ben ölerim. Buna dözebilmem ata. Dözebilmem. Dözebilmem. Allah xətirinə belə danışma. Sənin müqəddəs nə varsa hamısına and verirəm. Heç bir ağılsız hərəkət eləmə. Mən gəlinimlə birlikdə Hindistana gəlirəm. Eşidirsən məni? Gəlinimlə Hindistana uçuruq. Biz gəlirik. Oğlum, Raca, nə olub? Bugün niyə belə tez qayıtmısan? Bir şey olmayıb ki? Bunlar sənin qablarındı? Soruşdum, bunlar sənin qablarında ana? Onları harada qoymuşdun? Səlma xanım. Ananı adı ilə çağırırsan ədəbsiz. Sən də içki şişəsini əl atmısan? Bəs sən deyirdin ki, rəis Əziz Mirzə... Vəzifə başında həlak olub. Həlak olub? Yoxsa ölümü planlaşdırılıb? Sən o patana niyə mənim atamın dostu deyirdin? Niyə hər gün həbsxanaya o qatilə yemək aparırdın? Niyə? Ay Allah! Rədd ol buradan! Rədd ol buradan alçaq! Rədd ol! Rədd ol get ki ana öz oğluna lənət oxumasın. Sənin lənətin elə mənəm Səlma xanım. Sənin sədaqətsizliyinin günahsız qurbanı. Sənin o patanla nə əlaqan vardı? Bu suala cavab almamış sakitləşməyəcəm. Səndən yox. O alçaq yaramaz padşah xandan. Bizdən ayrılıb gedirsiniz xan qardaş. Qanımın bir zərrəsi mənə o qədər yaxınlaşdı ki, onu qəbul eləmədən özümlə mübarizə apara bilmərəm. Xan əmi, axı hara gedirsiniz? Hər şeyə görə Allah Taalaya dua eləyə biləcəyim bir yerə qızım. Onun üçün sələnətdən başqa heç nə qalmayıb? Sənsən. Onun əvəzində nə istəyəcəksiniz? Sizi xatırlaya xatırlaya saçlarını ağardanın əvəzində nə xahiş eləyəcəksiniz? Hətta gündüzlərdə sizin intizarınızla çıraqları söndürməyən, həmin çıraqlarla birlikdə sönənin əvəzində nə istəyəcəksiniz? Ölüm xəbərinizi alandan sonra ağlını itirən anamın əvəzində nə istəyəcəksiniz? Ağlını itirən? Mənim bənazirim dəli olub. Hə, Bacaxan. Sizin bənaziriniz dəli olub. Yox, yox. Anam bu 18 il ərzində bircə bunu deyirdi. O gələcək, o gələcək, o gələcək. Xudaya. Mən nə dəhşətli günah eləmişəm. Xudaya. Mən nə dəhşətli günah eləmişəm. Nə dəhşətli günah. Məni niyə qəbul eləmirsiniz, hə? Elədiyiniz hərəkətlərə görə rüsvay olmayım deyə, hə? Ata, sizin verdiyiniz qurbanı heç mələklər də verə bilməz. Mən sizə görə utanmıram. Mən sizlə fəxr eləyirəm.
fəxr eləyirəm. Mənim qızım. Ata. Qızım. Ata. Ata. Qızım. Ata. Ata. Mənim damarlarımda sizin qanınız axır. Məni necə tanımaya bilərdiniz? Qızım. Ata. Qızım. Sənin kimi ataya görə mən bir yox. Minlərlə racadan əl çəkə bilərəm, ata. Minlərlə racadan əl çəkə bilərəm. Bəsdir. Bəsdir. Bəsdir, qızım. Bəsdir. Gedək. Tez məni Qabil apar. Məni bənazirimin yanına apar. Yox, Qabil özü bura gəlir, ata. Xudabaxşı anamla birlikdə Hindistana gəlir. Bura? Hə. Mənim bənazirim bura gəlir. Mənim dostum bura gəlir. Hə, ata. Buraxma məni. Buraxma atanı, mənim balam. Buraxma. Əgər təkcə onların gəlmək xəbərlərini eşidəndə ağlımı itirmişəmsə, özlərini görəndə ürəyim necə dayanmaya bilər? Gedək mənim qızım, gedək. Ürəyi dayandırmaq üçün başqa üsullar da var, xan. 18 il ərzində keçə bilmədiyin məsafəni heç indi də keçə bilməyəcəksən. Ey, sən nə danışırsan? Bu nə axmaq sözlə atıma deyirsən? Raca, okey. Yoxsa içmisən, sən xoşsan? Kəs səsini. Bu nədir, Patan? Qandır. Kimin qanıdır? Oğlum, yara səninkidirsə, deməli qan da sənindir. O təmizdir, yoxsa çirklidir? Mən nə demək istədiyini başa düşmədim. Qəribədir. Sən bu qanı tanımalıydın. Axı sən onu sel kimi axıtmışdın. Əvvəlcə Həbibullanı, sonra öz dostun, rəis Raçputu, sonra isə mənim atamı. Sən səhv eləyirsən, Raca. De görüm, Patan. Raca, de görüm, Patan. Mənim atamı niyə öldürmüsən? De görüm, mənim anamla səni bağlayan nədir? Allah xatirin, oğlum. Bu bir abırçılığı qurtar. Raca. Murdar qan sənin atanın qanıdır. Axır ki, o özünü göstərdi. Sən göstərdin ki, atanın çirkli qanını heç ananın ağ südü də yuya bilməz. Səlma bacı. Sənsə atanın adına təriflər eşitmək istəyirsən? Yox, Səlma bacı. Onda qulaq as. Sənin atan nə düzgün, nə də ləyaqətli adam idi. O içki hərisi idi. Əyyaş idi. Əyyaş idi. Ana! O pul xətrinə hətta doğma anasını da satmağa hazır olan Əclab Paşanın köləsi idi. Yalandı. Düz deyirəm. Düz deyirəm. Sənin atanı öldürən bu mələk deyildi. Onu mən öldürmüşəm. Mən. Sənin doğma anan. Niyə baxırsan? Götür tapancanı. Götür. Götür güllənin hamısını ananın sinəsinə boşaldı. Cəzalandır məni. Cəzalandır. Bu ananın dostu deyil. Yox. Onun qardaşıdır. O hətta doğma qardaşdan da doğmadı. Atanı mən öldürdüm. Amma əvəzində cəzanı o çəkdi. Sənin xətrinə. O arvadının və qızının xətrini özünü öldürdü. Mən yaşaya bilim deyə özünü öldürdü. Sənin üçün yaşaya bilim deyə özünü öldürdü. Lakşmi bacını sənin atan dul qoyub. Qızı Henanı sənin atan yetim qoyub. İnspektor Raçbudun kürəyinə atəş açan oldu. Amma bu yazığı günahkar bildilər. Sən ömrünün ahırına kimi də bu zavallının ayaqlarını yusan, yenə də elədiyi yaxşılığın əvəzini verə bilməzsən. Alo, inspektor Raca? Hə? Mən sizin qulunuzam, paşa. Məsələ bundadır ki, əzizim. Qabildən iki quş uçub gəlib. Hə, hə, iki. Özləri ilə də iki qoz gətiriblər. Onlardan biri Xudabaxşdır. Sənin gələcək qaynatan. Hə, ikincisi bilirsən kimdir?
İkincisi ben hazırdı. Ha, senin gelecek kaynanan. Kulak as azizim. Kulak as mene. Benim senden köhne hak hesabım var. Ha, benim malımı getir. Kozları da götür apar. Bendenizin meskeninin adı ise Kabristan'dı. Yaxşı adı ha? Bir de ki, mene kele gelmeye çalışma. Yoksa kozların evezinde yalnız onların kabıklarını alarsan. De görün başa düştün? Ha, kalan işler kaydasında de sizim. Ona da bak. O Batşahhan'ın kızıdır. Mehindi. Bəs məni tanıdın əclaf, hə? Sən mənə də borçlusan. Bəs sənə nə borçluyam, əzizim? Sən mənim atamı yoldan çıxardıb, onu cinayətə sövq eləyən həmin şeytansan. Tanı məni, paşa! Mən Əziz Mirzənin oğluyam, racayam. Sən... Əziz, Əziz Mirzənin oğlusan. Sən ki mənim dostumun oğlusan. Ay Əziz! Oğlum, mənim dostluğumu qəbul elə. Paşanın dostluğunu qəbul elə. Öldür onu, öldür məni, öldür. Ay Əziz, sənin oğlun mənim düşmənimdir. Buna dözə bilmərəm, dağına dünya yox, dözə bilmərəm. Əziz, belə yaşamaqdansa ölmək yaxşıdır. Öldür məni, öldür, ay oğul, öldür. Öldür. Əclaf paşa! Ay mənim əzizim! Görmürsən ki, zəmanə hətta taliyi də necə dəyişir? Gördün neynədim? Bilirsən onu kimdən öyrənmişəm? Xəbərin yoxdur? Hey, Batşah xandan! Onun Batşah xanından! Bu həmin cadugər gözəldir ki, onun ucbatından mənim qardaşım canından oldu? Yaxşı eybi yox, Batşah xan burada yoxdur. Amma əvəzində o buradadır. Həbibullanın adından ilgəyi onun boynuna salıb elə sıxacam ki, göm göy göyərəcək alçaq qadın. Hətta sevgilin də səni tanıya bilməyəcək. O gələcək. O gələcək. O gələcək. Mütləq gələcək, mütləq gələcək. O gələcək, o gələcək. Ben hazır. O geldi.
Balçakhan! Ata! Hamemi! Aman Allah! Balçakhan, kalk ayağa dostum, kalk. He Balçakhan, he. Hele de Benazir'in yanına çatmamsan, hele de ona kavuşmamsan. He. Küleğin örtüye dönüp koruduğu, nurunu uca yaradandan alan Şam'ın alovunu kim söndürebilir? Yağışı yağdır. Gülle yağışı yağdır. Qoy bugün mənim qarşımda alov çayaqsın. İstəyirsənsə yerdən göyə od alov divarı yüksəld. Mənim sinəmi dəli deşik elə. Amma məhəbbət yenə də öz məqsədinə çatacaq. Thank you.
Film Yaradan Production'da seslendirilir.